Əlimdəki faktlar ortaya qoysam ölkədən qaçarlar. Ramiz Mehdiyev. Prezident Administrasiyasının sabiq rəhbəri Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Ramiz Mehdiyev son günlər onun haqqında yazılanlarla bağlı təzadlar açıqlama verib. Reaksiya TV xəbər verir ki, AMİA rəhbəri ona qarşı aparılan qarayıxmalardan danışıb. Nankörlər sabah başqalarına qarşı da eyni nankör yol tutacaqlar. Məni əsassız təhdidlər belə o dərəcədə narahat etmir. Lakin məni ən çox narahat edən yaxşılıq göstərdiklərimin, həyatını belə xilas etdiklərimin, ayağa qaldırdıqlarımın, məni görəndə iki qat baş əyənlərin bu gün mənə düşmən kəsilməsidir. Nankörlüğüdür. Əgər həmin şəxslər barəsində əlimdə olan faktları ortaya qoysam, onlar gərək respublikadan baş götürüb qaçalar. Aləm bir-birinə dəyər. Onlardan bəzilərini isə məhkəməyə verəcəm. Yazdıqları yalanlara, olmayan hadisələri uydurub söylədiklərinə görə yox, onların nankör olduqlarını cəmiyyətə sübut etmək üçün, deyə Ramiz Mehdiyev qeyd edib.